Dövlət Sərhəd Xidmətinin sahil mühafizəsinin yaradılmasının 16-cı il dönümü münasibəti ilə tədbir keçirilib. Dövlət himninin səslənməsi ilə başlayan tədbirdə Prezident İlham Əliyevin 18 fevral 2005-ci il tarixli sərəncamı əsasında Dövlət Sərhəd Xidmətinin sahil mühafizəsinin yaradılması ilə ölkəmizin dəniz sərhədlərinin mühafizəsinin keyfiyyətcə yeni mərhələyə yüksəlməsi qeyd edilib. Həmçinin tədbirdə Vətən müharibəsində Prezident İlham Əliyevin Dövlət Sərhəd Xidmətinin qarşısına qoyduğu döyüş tapşırıqlarının uğurla icra edilərək Ermənistanla dövlət sərhədinədək böyük bir ərazinin azad edilməsi, Ermənistanla dövlət sərhədində strateji yüksəkliklərin ələ keçirilməsi, Füzuli, Cəbrayıl, Zəngilan, Qubadlı rayonlarının Hadrut qəsəbəsinin və Şuşa şəhərinin azad olunmasında Azərbaycan sərhədçilərinin göstərdikləri qəhrəmanlıqlar, Harup və digər zərbə endirici pilotsuz uçuş aparatlarının sərhəd aviasiyasının AIN 2 təyyarələrinin Azərbaycan sərhədçiləri tərəfindən peşəkar tətbiqi nəticəsində düşmənə ciddi döyüş itkilərinin vurulması, işğaldan azad edilmiş dövlət sərhədlərimizin müdafiəsi və mühafizəsi üzrə zəruri infrastrukturun yaradılması istiqamətində işlərin uğurla davam etdirilməsi də bildirilib. Daha sonra xidməti döyüş fəaliyyətində yüksək nəticələr əldə etmiş bir qrup hərbi qulluqçu təltifləndirilib.